Vətən müharibəsi dövründə səfərbərlik üzrə hərbi xidmətə çağırılmış və səfərbərlikdən tərxis edilmiş şəxslər, eləcə də bəzi vətəndaşların hərbi geyim formasını daşıma hüququna malik olmadığı halda bu geyimdən istifadə etməsi hallarının qarşısını almaq məqsədi ilə Müdafiə Nazirliyinin hərbi polis bölmələri Bakı qarnizonu və digər qarnizonlarda reydlər keçirir. Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib ki, bəzi vətəndaşlar tərəfindən hərbi geyim formasını daşıma hüququnun pozulması müvafiq qanunvericiliyə ziddir. Azərbaycan Respublikasında hərbi geyim formasının daşınması qaydaları Azərbaycan Respublikasının silahlı qüvvələrin, hərbi qulluqçuların hərbi geyim forması və fərqlənmə nişanları haqqında əsasnamə və Azərbaycan Respublikası silahlı qüvvələrin hərbi geyim forması və fərqlənmə nişanlarının təsis edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2001-ci il 25 iyun tarixli fərmanı ilə tənzimlənmişdir və bu fərmana uyğun olaraq da hərbi geyim forması daşınma hüququ olmayan vətəndaşların bu formadan istifadə etməsi qadağan edilmişdir. Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 534-cü maddəsinə əsasən, hərbi geyim formasını qanunsuz daşımağa görə inzibati xətanın obyekti olmuş hərbi geyim forması müsadirə edilməklə 300 manatdan 500 manata dək cərimə edilir. Bu səbəbdən Müdafiə Nazirliyi hərbi geyim formasını daşımaq hüququ olmayan şəxsləri hərbi geyim formasından istifadə etməməyə çağırır.